Kürdəmir Regional Mədəniyyət İdarəsi Füzuli Rayon Mərkəzləşdirilmiş Kitabxana Sisteminin Arayatılı Kənd Kitabxana Filialının kitabxanaçısı Məmmədova Ceyhunə. Əziz virtual oxucularımız, mən bugün sizlərə bədii ədəbiyyatımızdan olan kitabları təqdim etmək istəyirəm. Bunlardan Novruz Bayramı Ensiklopediyasını, Rasim Əfəndinin Azərbaycan İncəsənəti kitabını, Azərbaycan Xalq Mahnıları kitabını, və Azərbaycan xalq rəssamı olan Lətif Kərimovun xalça sənəti kitabını və sonda xanımlarımızın sevə-sevə oxuduğu Azərbaycan kulinariyası ensiklopediyasını sizlərə təqdim etmək istəyirəm. Həmçinin sizlərə Rasim Əfəndinin Azərbaycan incəsənəti kitabında yer alan hər il yüzlərlə turistin səfər etdiyi Şəki Xan Sarayı haqqında məlumat verəcəyəm. 18-ci əsrdə tikilən xan sarayları içərisində ən qiymətlisi Şəki xanlarının sarayıdır. Şəki xan sarayı Şəki qalasının daxilində yerləşir. Saray 18-ci əsrin ikinci yarısına aid abidədir. Binanın memarı, ehtimal ki, adı ikinci mərtəbədə yazılmış Ustad Abbasquludur. Şəki xan sarayı iki mərtəbəlidir. Binanın hər iki mərtəbəsi eyni quruluşdadır. Şəki Xan Sarayının ümumi memarlıq quruluşu ilə yanaşı, onun salonlarını bəzəyən dekorativ sənət nümunələrinin də böyük əhəmiyyəti vardır. Suvaq üzərində rəngli naxış, şəbəkə şəkilli ağac oyması, salon və otaqlardakı divar təsvirləri qiymətli sənət əsərləridir. Əziz oxucularımız, evdə qalın, sağlam qalın.